Jetor Azərbaycandan sizləri salamlayırıq. Bugün aktual bir mövzuya toxunacağıq. Mövzumuz pərdə plyonka mövzusudur və bu pərdə plyonka mövzusu ilə bağlı bəzi detallar üzə çıxıb ki, bu barədə biz Jetor Azərbaycanın sponsorluğu ilə sizə ətraflı məlumat verəcəyik. Jetor Traveler T2 kimi tanınan avtomobilin ətrafındayıq. Bu avtomobilləri siz 58 min manata Jetor Azərbaycandan əldə edə bilərsiniz. İndi isə keçirik mövzumuza. Pərdə plyonka mövzusu. Bu mövzu ilə bağlı sürücülər hansı səhvlərə yol verirlər? Bax, o barədə mən sizi ətraflı məlumatlandıracağam. Deməli, mövzu budur. Bəzi insanlar, bəzi sürücülər avtomobilin şüşələrini cızılmadan və yaxud da, nə bilim, hər hansı bir zədədən qorumaq üçün şəffaf plyonkalardan istifadə edirlər. 10-luq plyonka, nə bilim, 5-lik plyonka adı ilə bunu avtomobilə vururlar və nəticədə nə baş verir, bunu sizə izah edəcəm. Yol hərəkəti haqqında qanunun tələblərinə görə avtomobilin yalnız sürücüdən arxada qalan şüşələrinə plyonka vurmaq olar. Digər şüşələrin tündləşdirilməsi yalnız zavod istehsalı olan şüşələrin köməyi ilə mümkündür. Yəni, zavod şüşə istehsal edib, 25% tündlüyü var alın şüşəsində və yaxud da yan şüşələrdə. Bunlar başqadır. Yoxsa mən qanunda yazılıb ki, 25% tündləşdirə bilərəm, gedib 25-lik plyonka çəkdirim. Yox, bu olmaz, bu qadağandır. Siz bunu təhlükəsizlik üçün düşünürsünüz və yaxud da öz cibinizi düşünürsünüz ki, mənim şüşələrim cızılmasın, mənə problem yaranmasın. Sözün əslində qalsa, mən də bir 16 ildir maşın sürürəm. Hələ avtomobilimin şüşəsinin cızıldığını nə baxsa görməmişəm. Onsuz da zərbə dəyəndə plyonkanı da zədələyib, çatladacaq pad presi, deyək ki, qabaq alın şüşəsini, arxa şüşələri. Amma siz əmin olun ki, və özünüzü aldadırsınız ki, bu təhlükədən və yaxud da cızıqdan qorumaq üçündür. Yox, bu belə deyil. Siz sadəcə maşını tündləşdirmək istəyirsiniz. Bunu səmimi şəkildə etiraf etmək lazımdır. Jetor T2 bir əfsanədir. Bundan mütləq almaq lazımdır. Mövzumuzu davam edirik. Biz şəffaf plyonka dediyimiz o elementi avtomobilimizə vururuqsa, qanunun tələbini pozmuş oluruq. Yəni, avtomobilə pərdə plyonka mövzusunda standart var və bu standartdan kənara çıxırıqsa artıq inzibati məsuliyyət yaradır. Bu halda nə baş verir? Yol polisi sürücünü saxlayır, artıq sürücünün görünüş dairəsinin tündləşdiyini hiss edir və dırmaqla balaca toxunan kimi plyonka olduğu üzə çıxır. Qanunda da yazılmayıb ki, şəffaf plyonka olar və yaxud da neçəlik plyonka olar, olmaz. Bunların heç biri yoxdur. Yalnız bir cümlə var ki, plyonka yalnız sürücüdən arxada qalan şüşələrdə ola bilər. Digər hallarda sürücünü nə gözləyir? 150 manat cərimə. Bax, bu sürücü yol polisindən narazılıq edib şikayət eləmişdi. Məhkəməyə qədər bu iş getdi, çıxdı. Məhkəmə də yol polisinin qəbul etdiyi qərarı qüvvədə saxladı. Çünki məhkəmə qanuna əsaslandı. Hansı qanuna? Yol hərəkəti haqqında qanuna və mövcud standartlara əsaslandı ki, avtomobilin ön alın şüşəsinə və yaxud da qabaq yan şüşələrinə plyonka vurmaq olmaz. Bu plyonka şəffafdır, qeyri-şəffafdır, kletkalıdır, nə bilim, bəzəklidir, bu qələmundur, hər nədirsə ümumiyyətlə olmaz. Bu bir mənalıdır. Olduğu halda, bax, bu sürücü kimi sizi də 150 manat cərimə gözləyir. Sürücü çox etiraz elədi, çox dirəşdi ki, yox, mən haqlıyam, bu şəffaf plyonkadır. Amma qanun qanundur və bu sürücü uduzdur. Siz də belə sürücülərdən olmaq istəmirsinizsə, özünüzə əziyyət verib, iki qat ziriyana düşməyin. Çünki siz həm bu plyonkanı ora vurdurmaq üçün pul xərcləyirsiniz, həm də sizi yol polisi saxlayıb 150 manat cərimə edəcək. Bu qanunun tələbidir. Yeni bir başlanğıc, yeni bir təcrübə və yeni bir dünyaya açılan pəncərə kimidir. Jetur, gələcəyə toxunmağı sevənlər üçün.